Salam aleykum, sabahınız xeyir. Kablolarına keçir, hə? Qalqa, keçir. Nətir oldu, dayı da risk partladı. 6 ay dəri olmuş. Dayı da port dolu deyil. Elvi qoyma, da elvi qoyma, elvi qoyma. Ya. Sabaha video çıxsa, deməli kebablar yaxşı çıxsa. Çıxmasa, deməli ki, nəcə bir problem var idi. Bu tərəfdən dayandı. Salam aleykum, sabahınız xeyir. Deməli çıxdım Qılman Əmigildən, sağ olsunlar, qonaq elədilər. Hətta belə sandviçdə düzətdilər, qoydular çantama. İndi aşağı kəndə düşəcəm. Bugün bazar olduğuna görə bu kəndə maşın işləmir də, yol maşını. Həmi yorulmayasan. Düşəcək aşağı, yol maşınla minəcək Astara rayonuna, Astara rayonundan da Xambulana gedəcək. Xambulanda Lənkəranda yerləşir. Su barajıdır da, yəni yapay bir su barajıdır. Bu arada mənzərəyə baxın. Belə bir yerdən gedirik. Yol burdandı. Nizami bəy yəqin yadınıza düşdü, sağ olsun. Kənddə rast gəldi dedi. Aşağı kimi aparım səni. Maşın içi çox istidir. Dünən gecə dondum valla. Hava çox soyuq idi. Hələ biraz soyuq idi. Ümumiyyətlə bizim zonamız sarıdır. Gəldim bu Astaranın bir kəndindəyəm, səhv eləmirəmsə. Amma Sımdan düşdü aşağı. Bayağı gəldik. Sağ olsunlar, bir maşın var idi. Elə 2-3 dənə də turist var idi. Mindi içinə gəldik. İndi Lənkəran yolundayam, amma Lənkərana gedən kənd yolundayam da, yəni magistral yolda deyiləm. Xambulana gedəcəm, tam olaraq Xanı bula bilmirəm, yəni Xambulanı bula bilmirəm. Biri deyir Lənkəranın içindədir, biri deyir çölündədir, bilmirəm. İndi otostop çəkəcəm, bu yolda da otostop çətin olur. Amma burdan yol maşınları da gedir Lənkərana, 1 manata gedirlər, ona da minə bilərəm. Yaxındır yəqin, böyük ehtimal 1 manata getdiyinə görə yaxın olmalıdır. Heç nə, yoldayıq. Yolda da inəklər gəlir, gözü göstərib. Buna yolun ortası ilə yerlənə gəlirlər. Xambulaqda keçir də, hə? Qalqa, keçir. Arxada yeri var, keçir. Mən yolda reyətlə etatdan buraxmıyorum. Maşın təkəri partladı. Hamı kaos yaşadı birdən-birə. Burada da maşın təkəri. Gəlir deyilə buradan. Partladı, qaldıq yolda. Amma var ya, çəkməli idi be. İnsanların bir tepkisi var. Vay, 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 vay. Vay, partladı. Partladı təkərimiz dayı da. Yətir, oğlan yətirir. Nə vaxta gələcək? 5-6 dəqiqə. 5-6 dəqiqə? Hamı qoxdu, yemək eləmədi, maşın yandı elədi. Təkərdir. Nətir oldu, dayı da, risk partladı. Təkərdir. Partladı, hə? Dəsək olan şeylərdir, heç. 6 ay deyilir vurmuşam. 6 ay çoxdur da. Haa, çoxdur. Ayda, çox danışırlar. Hamı başda çıxır. Vaya, part doğa deyil. Danışamıyorum. Danışmağa çalışdım. Bunların ləhcəsində danışabilməyəm. Çox, çox şirin danışırlar. Ayda, port doğa deyil. Heç də gözləyirik ki, gəlsinlər, düzəlsinlər, yolumuza davam edəyəm. Köklüşmüş, yanmışıq çöllərdə. Yanımda Kamil var, yolda qarşılaşdıq. Dedi, mən maşını çəkəcəm kəndirdən. İndi gedirik. Nədir maşını? Mən demədim, qaqaş dedi. Sən də çəkərsən, gəl. Mən çəkərəm. Gedək, çəkək. Bu qardaş da çəkəcək. Sən adın nədir? Adım Qismət. Qismət də çəkəcək, indi görək nə edəcəklər. Yolda aksion qutarmır. Maşının təkəri partladı, kəndirdən maşın çəkəcəklər. Bax da necə məsləhətdir. Ay maşallah, çəkərsən. Ay maşallah. Dişinlə də çəkərsən, valla mən yoxlamışam. Hadi yox, Allahın dursun. Ay maşallah, hə? Bırak olmadı mı? Bırakmış abi. Çek. Diş ne, diş ne? Maşallah, sen çekil bakmam sen. Filime gayet filime. Diş ne, diş ne? Ağallı ol ha. Diş ne? Kanka maşallah, öyle bir iğne yaparsan. Öyle rahat yaparsan. He. Ana bırak, bırak. Bırak da bırak, freni bırak. Arkadan çek de. Sen diş ne çekmişsin ha? Yok, yine de diş ne. Ben bırak, ben diş ne bırak. Ha çek. Ne bırak? He. Aa, bizi aşağıda yoldan burada. Ben dişe sandıram burada. Eski var burada, ben rastım. Eski var orada. Yok ya, aşağıda. Elvi koyma da, elvi koyma, elvi koyma. Ya. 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 Ha. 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 Ha.
Ay maşallah. Çok sağ ol. El ve koluma kuvvet. Allah bu şirketi 79 hamkin hamasını biz değişmişik. Ay maşallah. Astradan bir tane almışam. Orada hiç kim olmuyor. Maşallah olsun. Bir dakika kardeşimiz olup Lankaran Allah onun şahidimize rahmet eylesin. Allah rahmet eylesin. Bir dakika Aliyev İlgar. Lankaranlı. Lankaranlıdır. Bəli. Lankaranlı Aliyev İlgar. Allah rahmet eylesin. İnternete girip aktara bilirsin. Fəxr edirəm sizin kimi oğullarına. Sağ ol, çok sağ ol. Allah razı olsun. Gəldi çatdı Xanbulan yoluna. Neler oldu neler. Çıxıram yuxarı. Maşınlar prostu ki çok dolu çıxır da. Yani bura otostopla gelseniz unutmayın ki insanlar ailesiyle gelir. Maşınlar da dolu olur. Boş yer biraz çetin məsələdir. Hop saxladım da maşın. Salam aleyküm. Xanbulana gelsiniz. Sunkama ata bilərəm. Gəlmişik bu gölün yanındayıq da göl deyirlər. Millət var, dəhşət çox adam var. Bazar günüdür deyə hər kəs gəlib deyən gəzməyə. Qafiyalı oldu elə bil. Buna bax. Maşınların ardı sırası kəsildi. Neysə, indi biz belə getməliyik səfərəm. Nəmsə maşını itirdim. Salam, xoş istirahətlər. Belə gedək, bu tərəfə baxaq görək bu tərəfdə nə var. Turistik də qaqa. Bu tərəfdə bir şeylər var hər halda. Bir keşif turu, bir ətrafa baxırıq, gəzirik. Sadəcə burdan görsən mənzərəni göstərim sizə. Mənzərə qəşəydi məncə. Burası girmək olmur da suya. İçməli sudur deyə şəhərə burdan su verirlər. Qaqa bizə anlatdılar, Quran haqqı bura gətirdilər. Mən şəkildə buranı görməmişəm. Bura deyil idi. Belə bir yerdi. Amma mən şəkildə belə yer görməmişəm də, yəni anlatdılar bizi. Gənclər gəldik, Xanbulan gölünün qırağındayıq. Yanımda qonaqlarım var. Daha doğrusu mən onların qonağıyam, onlar qonaq elədilər məni. Qalib var yanımda. Qalib, salam Qalib. Qalibin evində balaca şirin qızı var. Burada da o da. Nə inirsən? Adı da Esmeraldadır. Salam deyisin. Salam de, salam, salam. Yaxşı. Burada çadırlarımızı qurmuşuq. Qalib gil bugün axşam gedəcəklər. Amma mən qalacam burada. Bayaqdan gəzdim, gəzdim, axırda belə bir yer tapdım. Bu yeri də göstərim sizə. Belə bir yerdəyəm uşaqlar. Görürsüz də, ətraf möhtəşəmdir. Oralarda çox insanlar var. Qabaqda çox insan var, o tərəflərdə çox insanlar var. Bəlkə də səsləri gəlir. Bura ən sakit yerdir. Gəldim, gecə də burada qalacam. Böyük ehtimal tək olacam. Belə bir yerdir. Meşənin içindən gəldik o tərəfdən. Orada da birileri var, səfələməmsə dincəlirlər, yatırlar. Bugün burada qalacam. Qalibgillə yolda qarşılaşdıq. Getdik, alışverişlər elədik, gətirdik. Kebab çəkəcəyik. İndi mən bacarmıram. Görək Qalib necə bacaracaq. Qalib daş deyirdim, bir de burada var. Ha, daş var. Bir odun da toplayarıq. Nəyə baxırsan? Hə? Utanır biraz. Amma var ya, dünya tatlısı bir uşaqdır, maşallah olsun. İndi biz bir dənə buraları əl gəzdirək. Ondan sonra sizə bilgi verəcəm. Biz indi kebab-mabab hər şeyi həll eləyək. Üstümü başımı dəyişdim, elədim, rahatladım. Elə rahatladım, elə rahatladım. Qalib bəy də burada bizə qənət bişirir, qənət. Necədir Qalib bəy? Bu yiyə biləcəyi bunları. İnşallah. Gəl bura danış biraz. Salam, necəsiz? Gəl sən səsi ver işsinə. Gəl görüm. Tanır. Mənim yol yoldaşımdır. Gəl ondan utanmır, indi tanır. Bayoqdan dil-dil danışır, amma indi utanır. Sabah video çıxsa, deməli kebablar yaxşı çıxıb. Çıxmasa, deməli ki, nəsə bir problem var idi. Yox, sabaha biz sağ çıxsaq, daha acın ölməsək. Yəni, video olsa, deməli, yerim. Nə oldu, töktün yerə? bu tərəfdə dayandı. Nə oldu? Köşk bu tərəfə deyiz ki, orada niyə durmuşsan? Duman girdi gözünə. Gözünə azıb yandı. Şim? Ha, sən qabı tut. Ver mən tutum qab istəsən. Qısqa sən ayrı sursan bu dəqiqə bizim yeməyimiz gedəcək yoxsa? Sən özün tut. Baxaq görək. Pişən oxşuyur. Yaxşı sən tut. Mənzərə yerindədir, hər şey yerindədir. Sadəcə burada bir qayıq ola, qayıqla belə gedəsən, açılasan qabaqlara, gəzəsən. Bu gördüyünüz yerlər var, sular belə çəkilir qabağa doğru. Buralarda yenə də piknik eləyə bilirlər insanlar. Bu mənim əl əsərimdir. Bu arada salatı mən düzəltmişəm. Xahiş edirəm. Deməli təbrik edirəm Qalib. Təbrik edəcəm. Nədə o? Toyalıq pişirdiklərimiz hamısı yerdə. Onu mən eləməmişəm. Valla mən bu da bizim şeydir. Ayda, kebabımıza bak. Ama təmizliyi bir yeri. Niçə var? Təmizliyi bir yeri. Bu heyvanların paydı. Bunu yemək olar. Baba, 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 baba. Ya hiç de yiyemmersin. Bro ben yiyeceğim. Bu təmizdir. Qoyuram. Qoyuram ben yiyeceğim valla. Bu da təmizdir.
Ya nasıl yandı? Orada var da setkada var. Ay yandı. Yandı. Ha Ennur yandı. Yani ben Ed Stafford kimi bir insanım. Onun için de yiyebilirim ben. Problem değil. Bunu da yemiyorlar. Ay yok ben yerim. Ne var anlamsız şey diyeyim. Valla bunu da yemiyorlar. Gel bili. O yedi oğlum. Nüpe ömrü. Genet diye dostum. Elimi kapmış. Onu niye elinde zehizli içimi gezdirirsen? Ha? Ben bir daha bunları gömüm. Ondan sonra danışarım. El ele. Hadi görüşürüz. Bay bay. Gidek evimi ben detaylı bir şekilde gösteririm size. Çadır biraz oynadı yerinden. Böyle eleyim. Bunu da düzeldim. Heç nə. Bu gecə buradayıq. Əsas məsələ bilirsiniz nədir? Səhər duranda bu mənzərəyə qarşı burada əl üzüvü yuyursan, suyu belə şap-başap vurursan üzüvə. Of, çox gözəl mənzərədir. Bir dənə şeyə qulaq asın, sakitliyə qulaq asın. Ətrafa baxın bir dənə. Superdir də, yəni super. Burası o tərəfdə insanlar var, səsləri gəlir. Burada da insanlar var. Toparlanırlar ama yavaş yavaş. Ed Stafford ormanda. Çadırın içindeyim. Dəhşət də yuxum var. Çöldə də hava qaralır. Tam belə toran düşüb deyirlər. Nə düşüb deyirlər. Çadır. Çölü göstərim sizə. Çöldə belədir. Hava tam qaralıb. Bu tərəfdə də səsi gəlirdi bayaq. Çaqqal var ya da tülküdür bilmirəm. Heç nə. İşığı söndürürəm. Yatıram. İşıq söndürəndə də belə olur. Səhəri göstərim sizə. Bu dəqiqə heç nə görmürsünüz. Görsənmirəm amma bu üzümdür bax. Görsənirəm, gözüm görsənir. Nə qorxuludur ha. Gecəviz xeyrə qarşısın. Gecəviz xeyrə qarşısın. Yemirəm. Gecəviz xeyrə qarsın. Gecəviz xeyrə. Öpürəm sizə. Sabahınız xeyir. Gecə bir ara soyuq oldu, bir ara isti oldu. Hər şey qarışdı bir-birinə. Ayaqlarım çox ağrıyır. Çöl də belədir. Kimisə var orada balıq tutur deyirsən. Boy çıxın bir çölə. Of, ayaqlarım bir ağrıyır, bir ağrıyır. Nə bilirdim, anda ayaq günüm olub. Qulağıma səslər gəlir. O qədər heyvan var idi ki, axşam. Çaqqal, qaban, maban, qəribə-qəribə səslər gəlirdi. Buralara şey atmışdıq da biz, toyuğun qanadlarından. Hamısını yiyiblər, xarç-xurç səs gəlir. Parçalayıblar axşam ortalığı. Burada biraz pirok tərci bir şey var. Belə bir şey var. Bu, anacım düzəldi. Ondan yiyəcəm. Yavaş-yavaş hazırlanacağım. Boynum falan tutulub. Uzun bir zamandır çadırda qalmırdım. Dediyim kimi buraları toplayacağım, yola düşəcəm. Hal-hazırda hara gedəcəm bilmirəm. Görək də qabağımıza hara çıxsa, nə çıxsa oralara doğru gedəcəyik. Mənim bu yorğunluğumu çıxardan bir siz nə olar? Bu videoya gələn bəyəni sayları, abunə sayları görərəm ki, əziyyətim boşa getmir. Abunə olmağı unutmayın. Videoları bəyənsəniz super olar.